Müdafiə Nazirliyi müddətdən artıq həqiqi hərbi xidmətə qəbul elan edir. RTV xəbər verir ki, Nazirliyin qəbul şərtləri və imtiyazları barəsində yayımlanan videodan ətraflı məlumat əldə edə bilərsiniz. Sənəd qəbulu həm elektron qaydada, həm də regional sənəd qəbulu mərkəzlərində həyata keçirilir. Namizədlərin təqdim olunan üsullardan biri vasitəsilə müraciət etməsi kifayətdir. Müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularının hazırlığı kursuna qəbul olunacaq şəxslər kurs müddətində tam təminatla əşya, ərzaq, tibbi xidmət, yaşayış yeri və aylıq pul təminatı ilə təmin edilirlər. Kursu uğurla bitirib xidmətə başladıqdan sonra isə kiçik çavuş, çavuş, baş çavuş rütbəsinin verilməsi, xidməti mənzil və ya müvəqqəti yaşayış sahəsinin kirayəsi üçün pul kompensasiyasının ödənilməsi, il ərzində bir dəfəlik verilən maddi yardım, növbəti məzuniyyətə çıxarkən əlavə pul təminatı, qüsursuz hərbi xidmətə görə əsas vəzifə və rütbə maaşının 2 misli həcmində bir dəfəlik pul mükafatı, ailə üzvləri üçün güzəştli tibbi təminat, güzəştli ipoteka krediti, Azərbaycan ordusunda 20 təqvim ili və daha çox qüsursuz hərbi xidmət etdikdə dövlət vəsaiti hesabına mənzillə təmin olunma və karyerada yüksəliş imkanı kimi geniş imtiyazlara sahib olurlar. Müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularının hazırlığı kursuna qəbul olmaq istəyən ən azı ümumi orta təhsilli, müddətli həqiqi hərbi xidmətini başa vurmuş, 30 yaşınadək hərbi vəzifəli, eləcə də Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi xidmət etmiş və ordu sıralarından ehtiyata buraxılmış, 40 yaşı tamam olmayan hərbi vəzifəli Azərbaycan Respublikasının kişi cinsli vətəndaşları 30 aprel 2025-ci il tarixinədək regional sənəd qəbulu mərkəzlərindən və ya mmu.edu.az saytının təhsil müəssisələrinə qəbul bölməsindən müraciət edə bilər. Sənəd qəbulu mərkəzləri Gəncə, Sumqayıt, Lənkəran, Mingəçevir, Quba, Ağcabədi və Şirvan şəhərlərində yerləşən Dövlət Məşğulluq Agentliyinin məşğulluq filiallarında və xidmət şöbələrində, Bakı şəhərində isə Milli Müdafiə Universitetinin Heydər Əliyev adına Hərbi İnstitutunda fəaliyyət göstərəcək. Ətraflı məlumat üçün Ulduz 0811 qısa nömrəsi ilə əlaqə saxlaya və ya mmu.edu.az saytına daxil ola bilərsiniz. Fəxr edəcəyin gələcəyi seç. Sən də sıralarımıza qoşul.